Bugün Azərbaycan Yazıçılar Birliyində Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunda yazıcı publisist, dramaturg Yunus Oğuzun Səfəvi Şeyhi tarixi romanının təqdimatı keçirilib. Tədbiri giriş sözü ilə açan yazıcı dramaturg Elçin Hüseynbəyli Yunus Oğuzun ədəbi fəaliyyətindən danışıb. Tədbirdə çıxış edən Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıcısı Anar bildirib ki, Yunus Oğuz tək Azərbaycanın tarixinə deyil, Türk dünyasının tarixinə müraciət edir. Səfəvilər dövlətinin yaranmasından əvvəl onun ideologiyasının yarandığı bildirilir. Burada da Səfəvi dövlətinin ideoloji əsaslarının təbliği əsas göstərilir. Tədbirdə çıxış edən yazıcı, jurnalist, 525-ci qəzetin baş redaktoru, Azərbaycan Yazıçılar Birliyinin katibi Rəşad Məcid qeyd edib ki, Yunus Oğuzun Azərbaycanın eləcə də Türk tarixi ilə bağlı yazdığı əsərlər hər kəsin diqqət mərkəzində olub. Həmçinin Nadir Şah romanının Yunus Oğuzun bədii yaradıcılığında mühüm rol oynadığını qeyd edib. Səfəvi Şeyxi romanının tarixi janrda yazdığı 10-cu əsər olduğunu vurğulayan müəllif yeni tarixi romanların yazılması üçün potensialının olduğunu söyləyib. Səfəvi Şeyxi tarixi romanı Azərbaycanın həm deyək Şeyx səfiyyətindən başlamış Şeyx Cüneydə qədər olan bir dövrü əhatə edir və təbiidir ki ilk növbədə Şah İsmail üçün hakimiyyətə 1501-ci ildə gələn Şah İsmail üçün ideoloji zəmin hazırlanan bir dövrdür. Eyni zamanda bu roman təkcə tarixi hadisələrlə deyil. Düzdür, tarixi hadisələr kifayət qədərdir. Burada həm ağ qoyunlardan söhbət gedir, həm qara qoyunlardan söhbət gedir, həm Əmir Teymurdan. Yəni dövrdə o dövrün iştirak etmiş bütün hökmdarları Şeyx Cüneyd Şeyx Cüneydə qədər iştirak bəhs edilir və əsas da odur ki, burada həm də sufiliyin əsasları verilir. Tədbirdə digər çıxış edənlər kitab haqqında fikirlərini bildiriblər. Mirqəmər Mənsimova, Leyla Qəniyeva, Orxan Elxanlı, Səs TV. Ona görə də bir adı da üç mənzili, üç mənzili sırf azar.